heç kim bunlara gülden alıp söz demir ve insanlarımız etrafına sevgi bile yayır ve Bakı'ya gelen biz müsahiplerimiz olurken sizinle rastlı oluruz ve Bakı'da görürsünüz konaklar her zaman halkımızın kulakperverliğinden Azerbaycan mətbəxindən ağız dolusu danışırlar. Görürsünüz siz hazırda süperamları görürsünüz ve onların alkışlarını da müşahid elədiniz. Bax budur Azerbaycan insanları, budur Azerbaycan gençliği. Kimsi yaşdan ötürmə cərimə meydançasına. Əşrəf Zarinin başlı zərbəsi. Anladı ki, yani onların əzmi, məramı, qeyrəti həqiqətən bax insanlarımızın biz də media olaraq təbii ki günlərdir ki buradayıq gecə gündüz demədən istey, yağış, şaxta demədən bax onların əzmindən güc alırıq, onların iradəsindən güc alırıq, onların qətiyyətindən güc alırıq ki olduğu kimi hər şeyi siz izləyicilərimizin diqqətinə çatdıra bilək. Və mən deyərdim ki, bu aksiya bütün dünya aksiya tarixinə bir yeni bir tarix yazdı və yeni bir aksiya mədəniyyəti gətirdi.